Sarı töhməti yenə də küçələrdə müsahibədəyəm. Hava da qəşəngdir. Salam xanım. Orada qalır idmanımı eləyim gedir evə. Salam xanım. Salam xanım. Olar sizdən bir iki sual. Mənə siz mənə Bəli. siz bacı. İdmanda yuyub biz ailə qarşı idmana gəlmişik. Burada idman edir. Çox Bir gözəl, çox balaca gözəl. acıqdım. İdmandan sonra bir məndə olur. Aha. Şəkərim niyə deyirsən aşağı düşür də. Bəs İstəyirəm idman, bacı. yox, çox sağ olun. İdman eləyirsiniz axı, bəs necə olacaq o? Sağlam bədəndə sağlam ruhla gəzirəm. İdman və sonra yeyirsiniz təkrar. Yenə davam Görürsən ki, edirsiniz. gedeyim piçenliyəm. Piçenliydən başqa heç nə. Su piçenli, su piçenli. Aha, aha, aha. Buyurun bacım. Çox gözəl. Olar sizə bir iki sual verim. Xanım, Şəkərim düşür, bədənimə bax, bədənimə bax. Titrsən ya verirəm. Əsir. Xanım adınız necə oldu sizin? Aynurə, annuş deyirlər. Aynurə xanım. Bəli. Çox gözəl. Sizinlə bir sorğu sual keçirmək Bəli, buyurun. istəyirik. Buyur, buyur. Hazırsınız? Tam qaz. Suallara cavab verəcəksiniz. Necə lazım deyən? Aha, Cırtdır etmə. Ha. Hazır. çox gözəl. Başladıq. Saniye gedir. Yarışma diye yoksa sual cevap. Hardadır kamera? Ata adınız necə oldu xanım? Salim. Soyadınız. Benim yadımdan çıktı. Galip baba. Neydi? Kızı yarışmaya katıldım. Ha? Aynurə xanım, sualımız Bəli. belədir. Sual. Ailə, Yarışma diye sual cevap Sual nedir? cavabdır. Sadəcə Ben sual- biraz Sadəcə- panik atak var ha bende. Şu başlayır bir ama. Yox, yox. Bak hele. Yox, tamam. Yox, sadəcə qadınlar arasında. Niye qaralırsan anam bacım? Hava Mümkün değil. qaralır, hava qaralır. Ha işığa göre. Ha. Kaç bu telefonla çekirsiniz? Bəli. Vay dada. YouTube kanalında yayınlanacaq. Heç bir Sadəcə şey sual- müxbirsən, müxbirin bir zadı olur axı. Yox, burada səs gedir zaten. Yeni üslubda Buyur, gedir. buyur onu çox uzatma ha. Çox uzatmayaq. Xanım, evlisiniz yəqin ki. Təbii ki. Lap gözəl. Kişilər nə istəyir? Sualım belədir. Mənim kişiyim. Ümumiyyətlə kişilər nə istəyir? Mən xalqın kişilərin xəbərim var güzel. Cəmaatın kişilər. Kişilər istədiyimi. Bir dakika. Ay, inanmıyorum. Kişilər nə Bu istəyir? sualı mənə verməyin. Mənim kişim var ha. Aha, Şakir. bəli. Nəfəsimi kəsər. Niyə Mən qısqazdır? cəmaatın kişisini deyim ki, nə istəyir? Şakirin istədiyi ümumiyyətlə Bəli. əlimi sənə xeyriyə vurdum. Çox gözəl. Smışka. Aha. Bunlar bir şey istəyirlər. Nə Mən istəyir indi oradan kişilər? buradan desəm Yusuf ay məni daşqalaq eləyərlər. Kişilər nə istəyir? Aman nə bilim hoca. Mən Salimi deyirsən, kül. Efirə gedəcəm. YouTube kanalında yayınlanacaq. Köp Efirə gəlin. basmalıyam. Köp basmalıyam. İndi Çünki bax, efir bax. köp istəyir. İndi Köp bax. olmazsa heç nə. Aha, göp istəyirsə göpla. Mən xalqın kişisindən sual vermə. Mən nə Aha. bilim Azərbaycan kişisi millət olaraq nə istəyirlər? Onlar Aha. Şakir qısqanları deyərəm nə istəyirlər. Aha. Da, Nə? figürə, Fiqura. dal belə, Aha. bura belə. Ay sağ ol. Öz arvadlarında yox ha. Ha. Belə, armudi Ay sağ ol. stəkan. Aha. Arvadda yox. Ha. Zadını da. İçini zapasda. Aha. Zapası eləyirlər belə. Ay Dal sağ ol. belə. Aha, arvada icazə yoxdur arıqlamağa. Arvada yox. Ha. Qızım onu istəyirsən mənə qoy. Mənə qoy, istə məni. Ay sağ ol. Məni eləyir zaydı evin içində. Aha. O zapası Aha. Modella. ondan hər yerə gəzməyə. Ağzımı açırsan, onu eləyir modella. Model eləyir. Məni eləyir zay. Doğmaydan əyim, üyüm. Gələndə belim boboydu, ayaqlarım stolbaydı. Ay sağ ol. İndi gör nə, bax, bax, idmandayam, bax. Nəyə Aha. görə idman eləyirəm? Arıqlıyım, kişinin gözü mənə dəysin. Ay sağ ol. Evin içində bir-birimizi görmürük. Ha, O niyə? tualetdə, mən qonaq otağında. Niyə? Mən qonaq otağında, o tualetdə. Rastlaşmırıq. Evin içində biz hələ redka halda Şakirlə Rastlaşırsınız. işi düşəndən düşənə. Ay sağ ol. Aha. İşi düşəndən sonra məni görür. Aha. Sənə təpənə. Ha, razılaşmısan bu həyatla yəni deyirsən. Razı mən nə edəcəm? Kişilər başqa daha nə istəyir? Qızım, mənə xalqın kişindən demir, Şakirin xasiyyəti pisdir, məni görər burada. Aha. Məni burada görər, xoşa Ümumiyyətlə gəlməz. bir fikirdir, fikir formalaşdırır ki, kişilər ümumiyyətlə nə istəyir? Sakit arvad, Aha. dinməz arvad, qafası vur başına, çörəyi al əlindən. Aha. Evə gec gəlsin, heç nə deməyə. Aha. Gəlsin, yemək hazır olsun evdə. Hə. 2 dənə şey alsın, mənə 20 manat versin, gedim dünyalığın, bazarlığını eləyim təkim öbə. 20 manat versin, gedim day öz əyim başımı da alıb, geyim də alıb, pul istəmə kişidən. Hə, hə. Məsələn, mən kişiyə deyirəm ki, filan şey alım, deyir onun, a, onun vaxtı var. Aha. Amma Deyir vaxtıdır indi mənə deyirsən. Amma? Amma obrusuyam, obrusu var ha. daldakı, zapasdakı. Versin nerv tapmışa qəzayacaq. Aha. Hə, zapasnoyda olur. Mən sənə deyirəm, deyir ki, "A, bunun vaxtıdır" deyirsən. Dişim ağrıyır, deyir vaxtı. O indirəm qızım, bunun dişim ağrının vaxtı var. Ağrını da çəkdirmək lazımdır. Aha. Hə, yığıram bir şey deyirəm ki, filan şey elə lazım. Deyir, bunun vaxtıdır. Uşağı müəllim yanına qoya, deyir, bunun vaxtıdır. Deyir, "Bə, vaxtıdır nə?" Aha. Şakir Bir dedim, vaxtı ilə biz həmin vaxt sənin növbə düşək. Ay sağ ol. İşləyir, qazancı da var. Mənki yaxşı istəyəndir. Daşdan Maşallah. pul çıxar da. Ay sağ Mənə ol. verəndə Maşallah. 20 manat verir, deyir gələn nə lazımdır al. Nə düşür 20 manat? Hə? Heç bir şey, heç bir şey. Nə düşür? Kişilər də Mən də başqa girirəm da nə şalvarın istəyir? cibinə. Aha. Əlimə bu barmağın arasına nə girib çəkirəm. Ay sağ ol. Deyirəm, İlahi pərverdigara, yazma ora. Dəftərə. O da yazır, o da yaz. Aha. Deyirəm ki, yaradan yazma. Yazma. Bunun qarşıma sən çıxartdın. Ay sağ ol. O dünyada da atarsan məni qır qəzəninə. Bəli. Hərdən o yaradanla da spor eləyirəm. Hə? Deyirəm indi ora getdim. Aha. Camaatın içində qoy məni söyür tüfür üzümə. Qazana niyə atsın axı deyirəm mənə. Qır qazanı nə eləyirəm? Yondurursan məni. Orada da bir. Orada günah deyil dedim. Aha. Hə, bax orada günah deyil. Məni qazana niyə atsan? Deyirəm ki, ayıb olsun sənə, toz sənin üzvə. Lənətə Kişinin dibinə gələrsən. gəlmisən, lənətə gələsən. Daha gəlmişəm, də öldürmüsən, bu tərəfə gətirmisən məni. Ay Hə? sağ ol. Orada da Əzizlərimdən ayırdın məni. Orada da məni yandırırsan. Onsuz bu dünyada yanmışam. Yandığın qədər. Uğurluq eləyirəm. Niyə uğurluq eləyirəm? Çünki pul vermir. Vermir. Yalan danışıram. Ay sağ ol. Məcburam. Yalan danışanda inanır, doğru danışanda inanmır. Aha. Məcbursan kişi yalanın deyəsən. Ha, bunu 3 manat alırım, dedim 20 manat almışam. Məcbur. Neyniyim? Nə edirsən? Neyniyim? Mən də marka geyinmək istəyirəm. Mən də həyata qatılmaq istəyirəm. Mən də TikToker, Instagram, influencer olmaq istəyirəm. Nəyim əskidir? Gözəlliyə bax. Bura bax sən Allah. Pis də başıma sarı qoydum tədəricə. Hə, nə Hə, gözəl. gördün nə günə qoymusan özümü. Mən nə eləsəm nə gündədir. Kişilər isə nə Nə istəyirlər? istəyirlər? Kişilər avam arvad istəyirlər. Heç nəyə Bəlkə də qarışmasın, başa düşməsinlər. Oxuyurdum, unini qurtardım. Mən Hə. soxdu evin içinə. Dedim ki, lazımdır, işləmə. İşləmə, işləmə. Mən pul qazanıram, şey deyirəm axı. Ay sən Ana nə yüksələrsən. istəmir. Kişilərə lazımdır mallar, arvad. Maşallah. Dinmə. Gözünü bağla. Bu 60 yaşında təzyiq, şəkər tapandan sonra Aha. mən olacağam onun əziz ciramı arvadı. Bəs nə? Hə. Baxmaq, xəstəyə baxmaq. Xəstəyə baxanda üzü Pampers düşəcək bağlamaq axı. olanda, pampers Bu da bağlamaq. öl deyər, Hə? məni tapacaq. Nə? Hə. Ölən öləndən sonra. Allah rəhmət eləsin. Bir-bir ötməyəndən sonra. Bir-bir ötmədi, mənə bir yaddaşa düşəcəyəm bunun ayaqlarını yumaya, yumaya. Mən baxmaya lazımam mən. Bülbül də xərəb. O bir-biri demirəm mən. Şey eləmə, mən burada rüsva eləmə, TikTok hara çəksən bura, YouTube-a. YouTube'dur, bəli. Ən, ən pisi, ən biədəbi. Ora atdın məni ya. Mənə YouTube-a zada atmısan bacı. Yox. Ev gəlməyəm mən. Lap Var yox. ev qızı, var ev gəlmir. Sən gəlinsən. TikTokum zadım yoxsa yaxşı adam. Mənim Hə, ürəyimdə oldu gördün. Çox gözəl xanım, açıq, geniş Hə. və məlumat verdiniz. Açıq geyinməyə məni qoymur. Nəyə görə məni Xeyr, qoymur? deyirəm açıq cavab verdiniz. Ha, mənki açıq geyinməyi də qoymur da. Hə, lap Hə, yox. çiynim görsənməsin. Hə, Ha, mənim hə. çiynimi gördü, cəmaatın ürəyi xarab oldu. Bu kişilər var ha, bilmirəm nə Bəli. istəyirlər. Bax, bir şey heç nə. Bu ancaq yada baxmaq istəyirlər, əylənmək istəyirlər, tualetə çox qalmaq istəyirlər. Ancaq səf-səf şeyləri kişilər istəyirlər. Hə, hə. Böyle arvadlar nə istəyir? Nə istəyir? Sevgi, məhəbbət. Qulağımızla sevirik. Buradan desin ki, səni istəyirəm, daş düşməz başa. Ya, qudurə. Nəyim quduracaq sevgili? Desin ki, məni istəyirsən. Ay sağ ol, məncə də, Hə, məncə heç də. nə demir. Mənim adımı telefonda qoyub ev. Hə. Ev qoyub mənim adımı. Dedim usta mənim anduş qoy. Yaz ora anduş şəklimi qoy. Ay sağ ol. İki nəfər şəklimizi qoyub mən Ya, onun onunla ürəyində WhatsApp-a zaten şəklimi var. qoyanda müzibət evdə qalmışıq şəklimizi, şəklimizi, şəklimizi. Demə ərim səndən. Gəzdiyim deyilsən ki. Hə. Camaat nələri qoyur? Mən yox, məndə icazə yoxdur. Aha. Kişilər nə istəyir bilmirəm. Buradan demək istəyirəm, Şakir nə istəyirsən mənə deyə evə gələndə mən də bilim nə istəyir. Bilmirəm. Gedib indi evdə qırğı sayacam. Çox gözəl xanım, çox gözəl. Allah razı olsun. Evimizə dama saldım. Boşansam Yox. sənli idi. Xeyr, xeyr. Siz Yorumda geniş- yazacağım Bu boşandım. geniş olaraq mən bütün qadınlardan sual soru sual keçirirəm. Hanım geniş. Buradan qadınlara nə səslənmək istəyirsən? Buradan səslənmək istəyirəm ki, öz haqlarımızı qoruyaq, Bəli. Böyüyək, inkişaf eləyək. inkişaf eləyək. Yaxşıdır, həyat yaxşıdır. Bunu dedim. Mənim Şakirim belə baxanda pis deyil. Heç olmasa 20 zad verir. Çox gözəl. Bəzi yerə dütüyərsən, cibimə girməyimi qaraldarsın. Yaxşı, yaxşı. Qaralt. Çox sağ olun Ha, xanım. get, get, Çox sağ idmanımı olun, eləyim, çox get, sağ olun. idmanımı eləyim. Get.